Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Yaxın günlərdə Laçın şəhər Azərbaycana təhvil verilir. Sülh məramlar Qarabağdan çıxacaq mı? Məlum olduğu kimi 10 noyabr 2020-ci ildə Azərbaycan, Rusiya və Ermənistan arasında Qarabağa dair razılaşma əldə olunub. Həmin razılaşmalardan biri də Laçın şəhərinin mərkəzinin Azərbaycana təhvil verilməsi ilə bağlıdır. Alpaz xəbər verir ki, həmin razılaşmada qeyd olunur ki, Azərbaycan Ermənistandan Xankəndinə çəkiləcək yeni avtomobil yolunu inşa etdikdən sonra Laçın şəhəri Azərbaycan ordusunun nəzarətinə keçəcək. Bildirək ki, Bakı prosesi tezləşdirmək üçün artıq lazım olan addımları atmağa başlayıb. Belə ki, Ermənistandan Xankəndi şəhərinə alternativ yolun çəkilməsi ilə bağlı işlərə başlayıb. Yolun dövlət sərhədimizdən şəhərə qədər olan ümumi uzunluğu 30 kilometrə yaxın olacaq. Bununla bağlı tikinti işlərinə də start verilib. Gələn xəbərlərdən belə məlum olur ki, yeni yol köhnə dəhlizdən fərqli olaraq həm geniş, həm də heç bir yaşayış məntəqələrindən keçmədən çəkilib. Bundan başqa dağlıq ərazilərdən çəkilən yol boyu körpülərin və keçidlərin inşası da reallaşdırılır. Bəs Laçın şəhəri nə zaman Azərbaycanın nəzarətinə keçəcək? Əldə etdiyimiz məlumata görə Bakı hökumətinin tapşırığı əsasında alternativ yolun tikintisi prosesi sürətləndirilib. Hətta bu günlərdə daha bir şirkət də yol tikintisi prosesinə cəlb edilib. Yay ayları boyunca işlərin yekunlaşdırılması, sentyabrın sonuna qədər isə asfalt örtüyünün vurulması qərarlaşdırılıb. Həmin məlumatlarda deyilir ki, Azərbaycan tərəfi ən gecə bu ilin oktyabr-noyabr ayına kimi alternativ yolu inşa edib təhvil vermək fikrindədir. Dekabr ayında isə Laçın şəhərində Azərbaycan bayrağının dalğalandırılması mərasimi təşkil ediləcək. Bundan əlavə sülh məramlıların Qarabağdan bir dəfəlik çıxması gündəm məsələsi olaraq masaya yatırılacaq.